Salam değerli izleyicilerim, yeni bir mənzil təqdimatında hoş gördüm sizi. 4 otaq, 141 kvadrat mənzil satılır. Maraqlıysa sona kadar bu videoyu izleyin. Tilbis Prospektdə yeni tikili binada yerleşir bu mənzil. 7-ci mərtəbə, 16 mərtəbəli göydələrinin 7-ci mərtəbəsi. Dəhlizindəyik, hol hissəsi, giriş qapısı, dəhliz, paltar şkafı. Bu hissədə, dəhlizdə ümumi sanitar qovşağı yerləşir. Ümumi hamam otağıdır. Bir-birindən ayrı cür ayrıdır. Bu hissədə yerləşir mətbəximiz. Ümumiyyətlə, mənzilin iki balkonu var. Birində baxır kompleksin həyətinə, birində isə baxır kompleksin arxa tərəfinə. Mətbəx mebeli gördüyünüz kimi yığılıb hazırdır. Tok elektronikaların bir qismi mənzildə var. Bu otaq yataq otağı. Birinci yataq otağıdır. Yer parakətdir. Divar kağızları qəhvə tondadır. Mən sizə yekə bir zalı göstərmək istəyirəm. Bu da mənzilimizin zalı. Vitraj pəncərəsi var. Hər tərəfə baxır, balkona çıxışı var. Burada yenə bir yataq otağı, onun yanında yenə bir yataq. Ümumiyyətlə proyekt pis deyil. Buyurun bu yataq otağına baxın. Buyurun bu yataq otağına da baxın. Əlavə məlumat almaq üçün əlaqə nömrəsinə zəhmət olmasa əlaqə saxlayın. Bir daha gəlib yerinə baxmaq üçün. Görüşək inşallah. Sağ olun.